Büyük sevincisiyle bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Laçın rayonunun işğaldan azad olunması tarixi hadisədir. Ödə bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Düşməni buna məcbur etdik. Döyüş meydanında əldə edilmiş parlaq qələbə bu gözəl nəticə gətirib çıxardı. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Nəyi, necə, nə vaxt etmək lazımdır? Bunu mən bilirəm.